Mən Əliyə Bilqar İsmailoğlu, Göygöl rayonunun Kütü kəndində yaşayıram. 60 yaşım var. 2018-ci ilin oktyabr ayının 14-də Bərdədən Gəncə şəhərinə gəlirdim. Gəncənin girəcəyində Nizami məqbərəsi adlanan yerdə körpünün altında Bakı-Gəncə istiqamətində hərəkətdə olan Daivo avtobusu Mercedes 90 yox AZ 90 RX 513 nömrəli avtobus məni vurur. Bədən xəsarətləri yetirir. Həmin vaxtı məni Gəncə şəhər 3 nömrəli xəstəxanaya aparırlar. Orada hüsnü vəziyyətdə olmuşam. 3 gün orada qaldıqdan sonrasına məni Gəncə Özəl Xəstəxanasını aparıblar. Orada bir həftə müalicə almışam. Həmin özəl xəstəxana pullu olduğu üçün, mənim maddi imkanım olmadığı üçün məni ambulator evə göndərdilər ki, evdə müalicə olunur. O gündən bəri mənim müalicəm, yaralarım davam edir. Mənə də məni vuran sürücü, avtobus sürücüsü heç bir köməklik maddi cəhətdən eləmir. Xahiş edirəm, mənim vəziyyətimi nəzərə alın, mənə kömək edin. Bundan başqa mən bu məsələ ilə bağlı Azərbaycan Respublikasının prezidentinə, vitse-prezidentinə, Ədliyyə Nazirliyinə, İnsan Hüquqları Məhkəməsinə, Ombudsmana, Baş Prokurora, Daxili İşlər Nazirliyinə, Milli Məclisə, əlaqədar təşkilatlara, nazirliklərə, hüquq mühafizə orqanlarına müraciət eləmişim yazılı surətdə ki, məni vuran sürücü tapılsın, üzə çıxarılsın, mana dəyən ziyanı ödəsin. Bugün 2019-cu ilin noyabr ayıdır. 2018-dən bu günə qədər hələ bir dəfə də olsun məni nə arayan, nə polis tərəfdən, nə hüquq mühafizə orqanları tərəfdən, nə də sürücü tərəfdən arayıb axtaran yoxdur, şikayətimə baxılmır. Niyə, nə səbəbə görə bilmirəm. Səbəbi mən belə başa düşürəm ki, ortada rüşvətxorluq, korrupsiya başarıb gedir, mənim şikayətimə ona görə də baxılmır. Hörmətli redaksiya, hörmətli cənablar, hörmətli xanımlar, bir pişiyi, bir iti, bir cücəni maşın vuranda onu dərhal uzaqbaşı bir həftəyə polis, televiziya kanalları tapır, çəkir, göstərir. Amma bu bir ildən artıqdır ki, məni vuranı tapa bilmirlər. Niyə? Nə səbəbə görə? Maddi maraq nədir? Deməli, ortada maddi maraq var ki, mənim şikayətimə baxılmır.